aleykizat. İlgiri kentimizdeki ayollar köpünce sırtka çıkmaydı. Öyde kir yuyuş, tamak itiş, balını mektep kapırıp ekiliş, katarlık o işlerini kılattı. Lekin men mektepte okuvatkan çıkımdala kitap okuşunu pek yakış görettim. Hazır men de güdek, şer içirge kitap hallara girip kitap görmen. Мен мой шәһәрдән муафик хезмәт табалайм, һәм өйдәкләргә тулыклы бирәләйм. Шуңа бу талла базарыга хезмәткә кабул кылындым. Мөһим хезмәтем бар булды, мөһим киремем бар булды. Айламның тормышымы борынгыдан көп яхшы булып кетти. Гәрчә талла базарының хезмәте алдыраш булсымы, ләкин тормышы тәртиплек булгачка, пул хаҗлашка күзем кыйды. Шуңа мен даим баламны алып чыгып уйнадым. Баламны борынгыдан көп күлдегән булып калды. Bu bir neçə ildə Xotəndə özgürüş bək çox oldu. Mən Talla bazarda hər gün nurgun kişilər bilən uçraşdım. Onlardan şunu görülüşü buludu ki, Hazır Xotəndəki həmmə kişilər gözəllikini sevdiğən, tazlıqa əhmiyyət verdiğən oldu. Həm sırtdan şunda çıraylıq pərdəs qılıb alğanlarını, tırnaqlarını gözəl çıraylıq yazıb alğanlarını, pakiz kiyimlərini kiyib alğanlarını uçratqılıb buludu. Ayallarının üzüge hizmet kıladığan, özünü yasaydığan hem seyahatki çıkıdığan vakitleri köpeydi. Erlerimi ayallarının çokum öyde turuşunu talep kılmaydığan oldu. Belki onlarınki turuşunu bir itişe katıkımı medet buluduğan, onlarını ilhamlandırdığan oldu. Kimden bundak turmuş geçirgüsü yok? Etrafımızda külkü köpeşki başladı. İrimler ballarımı mini balgazları kövüncek bulup getirdiği istiyor.